Ermənistan silahlı qüvvələri bölmələrinin qəsdən törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Novruz Əlizadə Orxan Elxanoğlu şəhid olub. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyinə məlumat verilib. Məlumatda qeyd olunur. Azərbaycan ordusunun bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid hərbi qulluqçumuzun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.